faizini əhatə elədi. Yəni ki, sırf biz pandemiya haqqında danışanda nəzərə almalıyıq ki, bu pandemiyadan təsirləri və ya görülən bu təbəqədən əziyyət çəkən təbəqələr ki, onların sosial rifahını yaxşılaşdırması üçün adımlar atılır. Bu adımlar çox geniş miqyaslıdır. Yəni bu atılan adımlar hansılar ki, aprel ayının 20-ci ildən başlanıldı, əhalimizin yarısına bu tədbirlər toxundu. Ünvanlı sosial yardım niyə vacibdir? Ünvanlı sosial yardım bilirsiniz ki, ölkədə bu proqram ən həssas təbəqələrə yönlənib. Yəni biz hazırda ölkəmizdə 77 min ailə bu proqramdan bəhrələnir. Bu da özü özündə 322 min nəfərdir. Bu deməkdir ki, adam başına ünvanlı sosial yardım məbləği 20-ci il ərzində 240 manat təşkil eləmişdir. Bu da öz növbəsində yaxşı bir tendensiyanı göstərir. Çünki il ərzində nə baş verdi? Nəzərə alaraq ki, pandemiya ili idi və bir çox regionlarda, o cümlədən paytaxtda bəzi təbəqələr çox əziyyət çəkirdi pandemiyadan. Belə bir təşəbbüslə nazirlik çıxış elədi ki, ünvanlı sosial yardıma müraciət şərtləri yumşaldılsın. Və aparılmış yumşaltma, sadələşdirmə nəticəsində ünvanlı sosial yardımın alanların sayı 19 min ailə artmışdır. 19 min ailənin artması da nəyin nəticəsində mümkün oldu? İlk növbədə məsələn bilirsiniz ki, ünvanlı sosial yardım alması üçün vətəndaş tərəfdən müəyyən onun xərcləri barəsində məlumatlar toplanır. Məsələn, kredit də əgər gəliri kimi nəzərə alınırdısa, artıq bu sadələşdirmə nəticəsində kredit onun gəliri kimi yox, daha çox xərcləri kimi nəzərə alınmağa başladı. Digər bir tərəfdən də nazirlik ümumən elektronlaşma işlərini apardığı üçün vətəndaşa əziyyət verməmək üçün ünvanlı sosial yardım üçün verilən sənədlərin sayı azaldılmışdır və beləliklə də sadələşdirmə prosesləri nəticəsində 19 min ailə 20-ci ildə daha da bu sosial dəstək tədbirindən istifadə etmək mümkün olmuşdur. 19 min nəfər 322 min nəfər bəhrələnir bu proqramdan və bu da özü-özlüyündə 77 min ailə deməkdir. Hərbi əməliyyatlar Doğma Qarabağımızın geri qaytarılmasına bağlı bilirsiniz ki, noyabrın 10-undan hərbi əməliyyatlar dayandırılmışdır və dərhal əməliyyatların dayandırılmasından sonra Cənab Prezidentin göstərişi ilə də qurumlar arası qərargah fəaliyyətə başlamışdır. Əmək Nazirliyi olaraq biz bu qərargahın işində çox fəal iştirak edirik. 15 sahədə müxtəlif işçi qrupları formalaşdırmışdır. Nazirlik olaraq sosial işçi qrupun rəhbərliyi bizə həvalə olmuşdur və bu qısa müddətdə bir çox vacib istiqamətlər işçi qrupun və nazirliyin qarşısına hədəf kimi qoyulmuşdur. Və ən vacib hədəflərdən də biri bu həssas qruplar, yəni həm şəhid ailələri, həm müharibəliliyi olan şəxslər üçün maliyyə dəstəyinin artırılması idi. Bilirsiniz ki, ölkəmizdə şəhid ailələrin üzvləri 300 manat prezidentə təqaüd alırdı və dekabrın ayın sonunda cənab prezidentin dəstəyi ilə yeni bir artımlar paketi qəbul edilmişdi və bu proqramlar nəticəsində qəbul edilmiş artımlar nəticəsində mümkün oldu ki, artıq şəhid ailələri 500 manat prezident təqaüd almağa başladılar, milli qəhrəmanlar 1800 manat almağa başladılar yanvarın birindən. Eyni zamanda müharibə əlilliyi də olan şəxslər, onların da Azərbaycan Respublika Prezidentinin təqaüdləri ciddi şəkildə, yəni 50%, 60% artırılaraq 400 manata çatdırılmışdır. Bununla paralel olaraq çox vacib məsələdir, əlbəttə ki, bu müharibədə sücaət göstərmiş Azərbaycan oğulları da var idi. Yeni bir prezident təqaüdü təsis edilmişdir. Bu Qarabağ müharibəsi qəhrəmanları üçün yeni bir 2000 manat məbləğində yeni təqaüd təsis edilmişdir və yanvarın birindən artıq bu ödənişlərə başlanılmışdır və qeyd etməliyəm ki, bu təqaüdlərin ödənilməsində, müavinənin ödənilməsində artıq ciddi irəliləyişlər var. Belə ki, şəhid ailələrin demək olar ki, 95%-nə yaxın ziyarət edilmişdi. Hazırda nazirlik olaraq çox aktiv şəkildə yaralı olan bizim qazilərin ailələri ziyarət edilir həm paytaxtda, həm regionlarda və bu istiqamətdə də onlara sosial dəstək tədbirləri göstəriləcəkdir.
Bilirsiniz, biz bu aparılan işlərə əgər 20-ci ildə sosial göstəricilərə əgər baxırıqsa, çox vacibdir ki, bir xatırlatmanı da burada qeyd edeyim. Bilirsiniz, 2019-cu ildə çox vacib sosial islahatlar apardı. Burada nəyi nəzərdə tuturam? Muavina, təqaüdlər, minimum əmək haqqısı 2 dəfə artırılmışdır. Minimum pensiyalar 70-80% artırılmışdır. Yəni bu deməkdir ki, təkcə 2019-cu ildə mərhələli şəkildə 2,3 milyard manatlıq bir əlavə maliyyə yüklü sosial dəstək tədbirləri ölkə başının dəstəyi ilə qəbul edilmişdir. Bu mərhəli şəkildə qəbul edildiyi üçün, yəni bəziləri birinci rübdə, bəziləri ilin ortasında, ümumilikdə 2019-cu ildə maliyyə yükü 2,3 milyard olmuşdur. 2020-ci ildə ilin əvvəlindən icra olunduğu üçün bunun maliyyə yükü bir az da artmışdır, 3 milyard manata çatmışdır. Buna bu artımlar ona imkan verdi ki, 2 il ərzində, yəni 5,3 milyard manatlıq biz bir sosial dəstək əlavə sosial xərclərin artırılmasına imkan yaratdı və əhatə dairəsinə biz bunun baxanda da daha da genişdir. 4,2 milyon vətəndaşımız, yəni əhalimizin 42% bu 2 il ərzində artımlardan bəhrələndi. Və vacib məqam da burada nədən ibarətdir? Əgər son 2 ildə sosial ödənişlərə xərclənən vəsait 1 milyard manat artmışdısa, ümumili, əgər biz məsələn sırf Nazirliyin büdcəsi baxımından, Dövlət Sosial Müdafiə Fondunun baxımından, bu müddət ərzində dövlət büdcəsindən transferti məbləğ isə 11% azalmışdır. Bu da imkan verir ki, biz eyni zamanda sosial xərcləri artıra bilirik, Dövlət Sosial Müdafiə Fondumuzun maliyyə dayanıqını artıra bilirik, eyni zamanda dövlət büdcəsinə təzyiqi və maliyyə yükünü bu sahədə azalda bilirik və əlbəttə bu da imkan verir ki, sosial islahatlar dayanıqlı olsun. Yəni 2019-20-ci ildə aparılmış işlər biz 21-ci, 22-ci və növbəti illərdə çox uğurla davam edə bilək. Mənzil avtomobil təminatı bu vacib belə deyə sahələrdən biridir. Çünki biz bunun hədəf qruplarına baxsaq, bir çoxlarınız da yəqin ki, şəhid ailələrdən təmasda olursunuz, müharibəliliyi olan şəxslər. Onlar bir çoxları sizin vasitəsilə də öz problemlərini işıqlandırırlar, bizə də müraciət edirlər və ən vacib belə deyə ki, çox müraciət olunan məsələlərin bir də maddi mənşəyin yaxşılaşdırılması, onların mənzil təminatının yaxşılaşdırılmasıdır və 20-ci il ərzində bu 1500 mənzilin verilməsi imkan verdi ki, indiyə dək ümumən verilən mənzillərin sayını 9100-dən çatdırmağa imkan verdi. Bu proqram düşünürük ki, 21-ci il ərzində də davam edəcək. Belə ki, bildiyiniz kimi, son həftələr ərzində ölkə başçısı tərəfindən yeni bir tapşırıq verilmişdi. Belə ki, məcburi köçkünlərimiz doğma torpaqlarımızın qayıtması ilə bağlı Qarabağa qayıdacaqlar, böyük qayıdış konsepsiyası proqramı çərçivəsində və düşünür ki, indiyə dək əgər Bakı, Sumqayıt, Bakı ətrafı rayonlarda məcburi köçkünlər üçün tikilmiş 4700 mənzil veriləcək Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin balansına və bu da imkan verəcək ki, biz burada olan şəhid ailələrinə, müharibəli olan şəxslərə kimlər ki növbədədir, onların mənzil təminatını daha erkən bir vaxtda bitirək, onların təminatını həyata keçirək və hazırda Nazirlik və Məcburi Köçkünlərin İşləri üzrə Dövlət Komitəsi tərəfindən bu işlər hüquqi sənədlər rəsmiləşdirilməsi tərəfi, bu mənzillərin balansa götürülməsi, inventarizasiyası işləri gedir və düşünür ki, növbəti həftələr ərzində çox bir aktiv şəkildə biz bu mənzillərin verilməsinin şahidi olacağıq. Avtomobil təminatı son 2 ildə 1000-dən çox avtomobil verilmişdir. Ümumilikdə indiyə dək 7200 avtomobil müharibə əlilliyi olan şəxslər və bu kateqoriya aid edilən şəxslərə verilmişdir. Bilirsiniz, bu şəxslər sosial inklüzivliyi, sosial inteqrasiya baxımından çalışırlar ki, cəmiyyətdə belə deyə də öz layiqli yerlərini tutsunlar, iş yerlərinə getsinlər, hərəkətliyini təmin eləsin. Ona görə avtomobil proqramı çox vacibdir. Ölkə başçısı daima bu proqramın icra olunmasını diqqətdə saxlayır və hər il biz müharibə əlilliyi olan şəxsləri bu proqramla sevindiririk.
Bugündən Azərbaycanda bildiyiniz kimi vaksinasiya başlanır. Vaksinasiya bizə imkan verir ki, niçbinliklə baxaq ki, artıq pandemiyanın təsirləri zəifləyəcək. Amma yenə də düşünürük ki, 20-ci ildə biz bunu müşahidə elədik ki, bir çox hallarda bizim vətəndaşlar sosial xidmət almaq imkanları məhdudlaşmışdı. Biz bu çətinliyi nəzərə alaraq çox aktiv şəkildə 20-ci il ərzində elektronlaşmaya fikir verdik. Məsələn, bizim özümüzün bugün iştirak etdiyimiz dost agentliyində siz 130-dan artıq xidmətin alınmasını, təqdim edilməsini özünüz şahidi ola bilərsiniz və çox vacib idi ki, 20-ci il ərzində bu göstərilən xidmətlərin bir çoxları da elektronlaşmışdır. Eyni zamanda 20-ci il ərzində 25-ə yaxın yeni xidmət elektronlaşmışdır. Bu da nəyə imkan verir? İlk növbədə cənab prezidentin də xüsusi önəm verdiyi həm şəffaflıq, həm məmur süründürməçiliyin aradan qaldırılması, həm ictimai nəzarət baxımından bu elektronlaşma işləri çox vacibdir ki, artıq vətəndaşda heç bir şübhə qalmır ki, onun işə baxılmasında hər hansı bir məmur müdaxiləsi ola bilər. İkincisi, vaxt ikisinə imkan verilmir. Üçüncüsü də əlbəttə ki, vətəndaş özü rahat bir şəkildə, heç bir təmassız, yəni virus baxımından, koronavirusun yayıldığı bir təhlükəli məkanların məhdudlaşdırılması baxımında öz sosial xidmətini çox rahat bir şəkildə əldə edə bilər. Biz bu elektronlaşmanı iki mərhələdə aparırıq. Yəni, ilkin mərhələdə əgər biz elektronlaşmadan danışırıqsa, bir çox hallarda yəqin ki, bizim nazirliyin nümayəndələrində proaktiv xidmətlər haqqında da eşidirsiniz. Proaktiv xidmətlər deyərdim ki, elektron xidmətlərin daha üst xidmət növüdür. Yəni, əgər elektron xidmətlərdə vətəndaş özü bizim qurumlara hər hansı bir məhdud sayda müvafiq sənədləri təqdim edirsə, elektron sürətdə və cavabları internet üzərindən alırsa, elektron portal üzərindən bu xidmətləri götürsə, proaktiv şəkildə biz deyəndə artıq vətəndaş özü hər hansı bir sənəd təqdim etmədən, yəni belə deyək də, nazirlik özü onun vətəndaşı yerinə yetirəcək əməliyyatları da yerinə yetirir və vətəndaş artıq bir bildiriş, bir xəbərdarlıq gəlir. Ya SMS, ya şəxsi kabinetinə bir e-mail alır ki, hər hansı artıq onun hüququ yaranıb və hansı təminatlardan təhciz edilə bilər. Məsələn, biz bunu 2019-20-ci il ərzində pensiyanın avtomatlaşdırmasında gördük ki, vətəndaşın 65 yaşı olduqda və onun əgər yaşa görə pensiya hüququ yaranırsa, o heç özü bu barədə də məsələn xəbəri yoxdur, amma ona bir SMS gəlir ki, sizin adınızı təbrik edirik, sizin artıq pensiya kartınız sifariş olunub, sizin pensiya hüququna xahiş edirək yaxınlaşın müvafiq bu bank filialına və pensiya kartını götürün. Yəni təsəvvür edin ki, o illər boyu ki, vətəndaş hansısa qurumlara getməli idi, hansısa bir sənədi itirirsə arxivlərə müraciət eləməlidir. Bizim bugünkü günə və 20-ci il ərzində də bizim əsas səylərimizin məqsədi o idi ki, vətəndaş bu əziyyəti çəkməsin. İlk növbədə, ikinci də hər hansı bir məmur təmasının ünsiyyətini minimallaşdırmaq və bu da öz növbəsində imkan verir ki, vətəndaşlar ona göstərilən xidmətləri belə deyə də məmnun olur. Məsələn, dost agentliyində bilirsiniz ki, 20-ci il ərzində də biz yekunlarına baxsaq, 250 min vətəndaşımız sırf dost filiallarında xidmət göstərilib, vətəndaş məmnunluğu bu filiallarda 95, bəzi hallarda 97%-ə çatır və biz düşünürük ki, həm sosial infrastruktur baxımından, həm elektronlaşma, həm proaktiv xidmətlər baxımından bizim vətəndaşlarımız çox keyfiyyətli sosial xidmətlər ala biləcəklər. Elektron təyinatları qeyd elədik. Ümumilikdə biz nazirlik olaraq çalışırıq ki, elektron təyinatlara xüsusi önəm verək. 2020-ci il ərzində 90 mindən artıq vətəndaşımız belə elektron təyinatlar almışdır. Burada söhbətlər yalnız pensiyalardan getmir, eyni zamanda müavinatlardan, təqaüdlərdən gedir və dekabr ayında xüsusilə hərbi əməliyyatların yekunlaşdırması nəzərə alır. İlk növbədə biz prioritetləşdiririk ki, həssas təbəqələrin sosial xidmətlərini, yəni ki, prezident təqaüdləridir, onların müavinatlarıdır, milli qəhrəmanlardır, şəhid ailələridir, müharibə olan şəxslərdir. Onlar artıq evdən çıxmayaraq, proaktiv şəkildə təyinatlarını aparaq və nazirlik olaraq, belə deyək də, xidməti vətəndaşın ayağına çatdıraq və məmnunluğunu təmin edək. Digər bir vacib istiqamətlərdən biri məşğulluq tədbirləridir. Məşğulluq tədbirləri niyə vacibdir? Çünki
Biz əgər cəmiyyətin həssas təbəqələrinə nəzər yetirdikcə, biz görürük ki, əgər ən vacib həssas təbəqələr əlbəttə ki, bizim şəhid ailələrimizdir, müharibə əli olan şəxslərdir. Eyni zamanda müharibə iştirakçılarımız var, ağır və yüngül xəsarət alan vətəndaşlarımız var və onlar müharibədən döndükdə çalışırlar əlbəttə ki, ilk növbədə yenidən cəmiyyətə layiqli və adekvat şəkildə inteqrasiya eləsinlər və düşünürük ki, 20-ci il ərzində apardığımız işlər onu göstərir ki, yalnız həssas təbəqələr deyil, ümumilikdə biz rəqəmlərə baxanda nikbindir, pozitivdir rəqəmlər, belə ki, 100 minə yaxın vətəndaşımız işlə təmin edilmişdir bu müddət ərzində. Cənab Prezidentin də xüsusi önəm verdiyi özünə məşğulluq proqramıdır. Bu proqram yeni proqramda 2016-cı ildən icra olunur və təsəvvür edin ki, 2016-cı ildə bu proqrama cəmi 1000 nəfər vətəndaşımız iştirak edirdi. Artıq bu proqramdan 12 min vətəndaşımız, ailələrimiz istifadə edir. Eyni zamanda ictimai işlər, bilirsiniz ki, ictimai işlər çərçivəsində 38 min daimi əsaslarda və pandemiyanın fəsadlarını nəzərə alaraq 50 min əlavə kvota ayırmışdı, cənab prezidentin dəstəyi ilə bu əlavə yerlər ayırmışdı və müvəqqəti 50 min vətəndaşımız haqqı ödənilən ictimai işlərlə təmin olunmuşdur. Çox vacibdir əlbəttə ki, peşə hazırlığı və peşə yönlü xidmətlər. Bu müddət ərzində mən elektronlaşmanı qeyd elədim və biz çalışırıq ki, vətəndaşlarımıza da distant, onlayn bu peşə yönlü xidmətləri dəstəyi göstərək və əlbəttə ki, cəmiyyətimiz, dünyamız çox sürətlə dəyişir. Bu da tələb edir yeni səriştələr olsun və əlbəttə ki, məşğulluq tədbirlərinin uğuru birbaşa işçi qüvvənin səriştəsindən bağlıdır və çox sevindirici haldır ki, 20-ci il ərzində 40 min belə vətəndaşımız öz səriştələrini inkişaf etməyə imkanına malik olmuşdur. Özdə məşğulluq proqramda xüsusilə dayanmaq istərdim. Niyə? Çünki burada söhbət kiçik təsərrüfat bizneslərinin yaradılmasından gedir. Bir üstün cəhəti ondan ibarətdir ki, bu ailələr yalnız paytaxtda deyil. Ölkəmizin bütün regionlarına səpələnmişdilər və ölkə tərəfindən bunun bir neçə aspekti vacibdir. İlk növbədə söhbət burada yalnız hər hansı bir vətəndaşımıza təmənnasız, pulsuz aktivlərin verilməyindən gedir. Bilirsiniz ki, bu proqram çərçivəsində həssas təbəqələrə aktivlər verir. İstər, məsələn, kənd təsərrüfat aktivi olar, məsələn, heyvandarlıqla bağlı, eyni zamanda istehsalatla bağlı, xidmət göstərilməsi ilə bağlı ola bilər bu aktivlər. Bu çox vacibdir ki, bu proqram çərçivəsində il ərzində şəhid ailələrinə, müharibə iştirakçılarına bəzi rəqəmləri biz sizlə bölüşürük. Görürsünüz ki, həm əlilliyi olan şəxslər, həm müharibə iştirakçıları, ünvanlı sosial yardım alanlar bu proqramda prioritet kimi qəbul edilirlər və 2-ci Qarabağ müharibəsindən sonra əlbəttə ki, bizim bu müharibədə iştirak etmiş şəxslərin ailələri də bu proqrama yaxından cəlb olunurlar. Biz deyə bilərik ki, artıq qısa bir müddət ərzində 1500-dən artıq belə ailəmiz, hansılar ki, birbaşa müharibə bağlı olan ailələrimiz bu proqramda iştirak edir və əlbəttə ki, uğur cəlb edir. Baxmayaraq ki, proqram 3-4 il ərzində icra olunur, bu proqram imkan verdi ki, buna həm Dünya Bankı da qoşuldu, bilirsiniz ki, nüfuzlu beynəlxalq təşkilatı, eyni zamanda BMT-nin inkişaf proqramı da qoşuldu. BMT inkişaf proqramı bir çox hallarda böyük inkişaf elementi olan layihələrdə iştirak edir. Yəni, maliyyə dəstəyinə yanaşı, eyni zamanda böyük inkişaf elementləri olan proqramlarda iştirak edir və onlar bu iştirakdan əvvəl əlbəttə ki, bu proqramın dayanıqlığını ölçürlər, uğurunu ölçürlər və bizi sevindirir ki, həm Dünya Bankı, həm BMT-nin inkişaf proqramı bu özünə məşğulluğu dəstəklədilər. Onlar da iştirak etdilər bu proqramda 20-ci il ərzində. Heydər Əliyev Fondun Regional İnkişaf İctimai Birliyi Sosial Bağlar layihəsi çərçivəsində 250 ailəmiz müxtəlif regionlarda bağçılıq təsərrüfatına başlamışdılar. Hətta 20-ci il ərzində banklar da bu proqramaya qoşuldular. Özəl banklar, yerli banklarımız və mindən artıq vətəndaşımız yerli banklar tərəfindən müxtəlif aktivlərlə təmin oldular. Məşğulluq haqqında biz danışanda əlbəttə ki, məşğulluqla bağlı vacib aspektlərdən də biri əmək müqavilələri və əmək haqlarıdır. Və burada da 20-ci il məşğulluq üçün ümumilikdə bir çox regionlarda çətin olsa da,
Azərbaycanda pandemiyaya baxmayaraq, çətin il olmaya baxmayaraq, bu rəqəmlərdə biz müsbət tendensiyanı saxlaya bildik, qoruya bildik. Bilirsiniz ki, bu müddət ərzində dövlət sektorunda 900 mindən artıq vətəndaşımız çalışırdı və onların demək olar ki, 80% bəzi hallarda işə çıxa bilmirdi, amma ixtisarlara yol verilmədi, onların əmək haqları saxlandı. Bu artımın sevindirici halı oldu ki, biz son 3 ilin bir dinamikasına da baxa bilərik. Yəni son 3 ildə biz görürük ki, dinamika belədir ki, biz əmək müqavilələrinin sayını 1.300-dən 1.700-ə çatdırılmışıq. Bu niyə vacibdir? Bu onun üçün vacibdir ki, bu ilk növbədə iş yerlərinin artımı deməkdir. Biz pandemiya dövründə də hiss elədik ki, ölkədə qeyri-formal çalışan şəxslərin də əmək müqaviləsi rəsmiləşdirdi. Bu vətəndaşlarımız üçün çox vacibdir. Çünki əmək müqaviləsi rəsmiləşdirmədən onlar dövlət təminatlarını ala bilmirlər. Onlar bir çox hallarda yaşlandıqda pensiyalarını ala bilmirlər. Müavinatlardan, təqaüdlərdən məhrum olurlar. İşsizlik sığortasından məhrum olurlar. Ona görə düşünürük ki, bu yalnız rəqəmlər deyil, eyni zamanda sosial müdafiə baxımından da vacib bir tendensiyanın göstəricisidir və əlbəttə ki, əmək haqqı fondu da artır. Əmək haqqı fondu artdıqca bu deməkdir ki, bizim pensiya sistemimiz də güclənir və vətəndaşlar daha çox pensiya sisteminə inamı və onlara daha çox etibar edirlər və beləliklə bu da öz növbəsində yenidən əlavə belə deyək əmək müqavilələrinin rəsmiləşdirilməsi imkan verir və belə siklik qaydada imkan verir ki, həm əmək müqavilələrinin sayı artsın, həm əmək haqqı fondu artsın, eyni zamanda ümumilikdə sosial təminat sistemində maliyyə dayanıqlı maksimum dərəcədə təmin edilsin. Biz 20-ci ildə vacib əlbəttə ki, biz segmentimiz post-müharibə dövründə əziyyət çəkmiş və belə deyə də həssas təbəqədən olan şəxslərin sosial dəstəyidir. Burada bir neçə istiqamətdə işlər görülür. İlk növbədə şəhid ailələrimizlə yaxından çalışırlar. Çox sevindirici haldır ki, biz 2650 şəhid ailəmizi əhatə edə bilmişik. Nəzərə almaq lazımdır ki, biz əgər şəhid ailəsi deyəndə burada vətəndaşlar baxımından say daha da yüksəkdir. Yəni 6000-dən artıq vətəndaşımız nəzər almaq lazımdır ki, rayonlarda qapı-qapı ailə ilə bunlar ziyarət edilib, bunların problemlərlə maraqlanıb, maddi mənşəyi ilə sosial-psixoloji dəstək onlara göstərilib, eyni zamanda onların imtiyazları və hüquqları haqqında marifləndirici tədbirlər həyata keçirilib. Bir çox hallarda biz görmüşük ki, bu ailələrin belə deyək də psixoloji durumu çox çətin olub və bu ziyarətlər zamanı bizim sosial ekspertlər də həmin ailələri ziyarət edib. Bir çox hallarda biz sosial psixoloji tədbirlərimizi onlayn göstəririk, yəni zənglər edə bilərlər. 400 mən deyərdim təxminən dekabrın əvvəlində rəqəmidir. Dekabrın sonlarına artıq 800-ə yaxın belə zənglər vasitəsilə biz psixoloji dəstək ümumilikdə biz deyə bilərik ki, həm ziyarətlər, həm səyyar, həm zənglər vasitəsilə, həm distan 3000-dən artıq vətəndaşımız sosial psixoloji dəstək tədbirləri görülmüşdür. Çünki bu şəxslərin vətəndaşların doğrudan da bu dəstəyə böyük ehtiyacı var. Bilirsiniz ki, son həftələrdə bəzi hallarda belə şəxslər görürsünüz ki, özlərinə sui-qəsd cəhdləri də olur və ona görə düşünürük ki, bu məsələ diqqətdə saxlamalı. Məhz bu baxımdandır ki, 13 yanvarda keçən həftə ölkə başçının dəstəklə yeni bir qaydalar qəbul edilmişdir ki, sosial-psixoloji dəstəyin tətbiqi dair yeni bir proqrama başlanır və bu proqramda yalnız Əmək Nazirliyi deyil, digər qurumlarda, həm Səhiyyə Nazirliyi, həm Təbib, həm digər qurumlarda çox yaxından iştirak edəcəklər. Bildiyiniz ki, bu müddət ərzində bəzi digər rəqəmləri də sizlə bölüşürük və bilirsiniz ki, ölkə başçısı hərbiçilərimizlə görüşəndə xüsusilə qeyd eləmişdi ki, onlara müasir yeni texnologiya əsaslanan protezlərin verilməsi də nəzərdə tutulur. Hətta qeyd eləmişdi ki, bəzi protezlərlə onlar futbol da oynaya bilərlər və bu vacib istiqamətdir. Artıq belə 6 hərbiçimizə yüksək texnologiya protezlə təmin edilmişdi. Bundan bayrı Fazil müəllim tərəfindən də mütəmadi olaraq məlumatlar bölüşülür və yenə qeyd etdiyim kimi bu kontingentdən olan şəxslərimiz çox yaxın şəkildə özünə məşğulluq proqramına cəlb edilirlər.
20-ci il ərzində görülmüş işlərə biz bir yekun vursaq, biz görürük ki, bu proqramlar icra edildi, vaxtında icra edildi, uğurla icra edildi. Vətəndaşlarımız müvafiq şəkildə, adekvat, layiqli şəkildə bu proqramlardan məmnun şəkildə istifadə edilir. Amma düşünürük ki, 19-cu, 20-ci ildə görülən işlər davam etməlidir. Bundan sonra sosial dəstək tədbirləri daha geniş əhatəli olmalıdır, daha dərin olmalıdır və bu da öz-özlüyündə 21-ci il üçün yeni hədəflər qarşımızda qoyur. Belə ki, ilk növbədə sosial infrastrukturun inkişafına fikir veriləcək. Düşünürük ki, 21-ci il ərzində dost mərkəzlərin, növbəti dost mərkəzlərinin açılışını biz inşallah iştirak edəcəyik. Belə ki, Binəqədi rayonunda bu yaxın zamanlarda növbəti dost mərkəzinin açılması planlaşdırır. Eyni zamanda bilirsiniz ki, cənab prezident gözəl Şuşamızı keçən həftədə səfər elədi, ziyarət elədi. Şuşa Azərbaycanın mədəni mərkəzidir, qəlbidir, ürəyidir və düşünürük ki, əlbəttə ki, bir sosial infrastruktur baxımından planlar quranda Şuşa da nəzərə olacaq. Digər azad edilmiş ərazilərimiz də nəzərə alınacaq və növbəti mərhələrdə biz əhatə, bu sosial xidmət mərkəzlərinin əhatəsini genişləndirəcəyik. Həssas əhali qrupları ilə bağlı düşünürük ki, hazırda mənzil təminatı və avtomobil təminatı davam edəcək. Kontingentin sayı və digər rəqəmlər hazırda dəqiqləşmədədir və düşünürük ki, yaxın gələcəkdə səsləndiriləcək, ifadə olunacaq. İl ərzində müvafiq sahələrdə sosial maliyyə dəstək tədbirlərinin artırılması təşəbbüslərində müşahidə edəcəksiniz. Düşünürük ki, məsələn, 20-ci il əvvəlində pensiyalar indeksləşdirilir 16% artdısa, yanvar ayın ərzində yəqin ki, biz növbəti pensiyaların artımı ilə bağlı dəqiq rəqəmləri bölüşə biləcək sizinlə. Bu istiqamətdə də işlər görülür. Özünəməşğulluq proqramı, yəni 33%, yəni 1/3 qədər bunun artırılmasını planlaşdırır və əlbəttə ki, ilk növbədə yalnız kontingent olaraq deyil, yəni ki, həmin bu hərbi əməliyyatlardan əziyyət çəkmiş vətəndaşlarımız deyil, eyni zamanda ərazi olaraq işğaldan azad edilmiş ərazilərdə və ora yaxın ərazilərdə bu proqramın icrasına xüsusi önəm veriləcəkdir. Və qeyd eləmək lazımdır ki, özünəməşğulluq proqramı yalnız belə deyək də, məhdud sahələrdə deyil, 42-yə yaxın müxtəlif iqtisadi fəaliyyət sahələrini əhatə edir və bu da imkan verir ki, vətəndaşlarımız bu proqrama müraciət edəndə yalnız belə deyək də, məhdud hər hansı bir sahələ deyil, eyni zamanda özlərinin səriştəsi olduğu, maraq olduğu, həmin regiona xas olduğu sahənə məşğul olsun və bu proqram çərçivəsində vacib amildən biri də nədir? Vətəndaşlarımız 2 aylıq bir təlimdən keçirlər. Yəni, söhbət yalnız hər hansı bir vətəndaşı o aktivlərin belə deyil, birbaşa verilməsindən deyil, eyni zamanda vətəndaşımıza qabaqçıl biznes səriştələrinin aşılanmasından söhbət gedir. Bu 2 aylıq təlimlərdən sonra vətəndaş hətta imtihan verir, onun səriştələri yoxlanır və bundan sonra ona özünəməşğulluq proqramı verilir və bu da niyə vacibdir? Çünki imkan verir ki, vətəndaşımız bu kiçik təsərrüfatı dayanıqlı şəkildə həyata keçirsin və bu təsərrüfatı davam elətdirsin, genişləndirsin və nazirlik tərəfindən bir ilə yaxın, bəlkə də bir ildən artıq monitoring aparılır və vətəndaşın hər hansı bir sualı çıxarsa aktivliyi ilə bağlı dəstək olunur. İctimai nəzarət baxımından bu proqram çox vacibdir. Çünki hər bir vətəndaşa verilmiş aktivlər bizim internet səhifəmizdə belə deyək də, verilmiş aktiv, həmin verilən vaxtda çəkilmiş video, verilmiş aktivin sənədləri, məsələn, əgər bu malqaradan söhbət gedirsə, baytarlıq sertifikatları, bu heyvanların sağlamlıq sertifikatları hamısı açıq, şəffaf şəkildə internet vasitəsilə belə deyək, yerləşdirilir. Ona görə hər hansı bir vətəndaşımızın və ya sizlər tərəfindən hər hansı verilmiş belə deyək də, aktiv haqqında və ya vətəndaşın işi haqqında sual yaranarsa, çox rahat şəkildə, nazirliyə heç müraciət etmədən
internet saytımızda bu məlumatlar açıq bir şəkildə əldə edilə bilər. Eyni zamanda məsələn ictimai işlərlə bağlı, məsələn hansı vətəndaşlarımız il boyu ərzində cəlb olunursa, onları da çox bir açıq şəkildə nazirlik olaraq həm də cənab prezidentin xüsusi vurğuladığı kimi ictimai nəzarət funksiyasının yerinə yetirilməsi üçün bu məlumatı açıq şəkildə bölüşürük. Bu müddət ərzində bizim şəhid ailələri yanaşı, qeyd elədiyim kimi yaralı şəxslərimiz var, müharibə əlilli şəxslər var və əlbəttə ki 2020-ci ildə 6 yeni reabilitasiya və sosial müəssisəmiz işə verildi. Bunlar Xəçmaz, Lənkəran, Sumqayıt və digər regionlarımızı əhatə elədi və düşünürük 21-ci il ərzində biz əlavə 4 müəssisəmizi istifadəyə verəcəyik və bu müəssisələr ilk növbədə müharibədən əziyyət çəkmiş bizim vətəndaşlarımıza, o qəhrəmanlarımız üçün qapılarını açacaqlar. Bunlardan 3-ü Şağan, Şəmkir, Qəbələ, Sırf, Bərpa müəssisələridir. Yəni burada ən müasir reabilitasiya vasitələri veriləcək. Onlar reabilitasiya kursları keçəcəklər. Eyni zamanda biz bu ailələrdən olan uşaqlar üçün də Şamaxıda məsələn sırf uşaq sosial müəssisəmiz olacaq. Orada da bizim vətəndaşlarımız, gözəl balalarımız orada müalicə ala biləcəklər. Protezlər vacibdir, reabilitasiya vasitələri vacibdir və düşünürük ki, bunlar eyni zamanda biz bir çox sıx şəkildə biz bu ailələrlə görüşürük və görürük ki, bunlar çox aktiv bizim vətəndaşlarımızdır. Onlar bir müddət reabilitasiya olandan sonra istəyirlər yenə normal həyata qayıtsınlar, faydalı olsunlar cəmiyyət üçün və düşünürük ki, bizim bu müasir protez təminatımız bu vətəndaşlarımıza kömək eləmədilər ki, onlar da layiqli işlərlə, layiqli yerlərini yenidən cəmiyyətdə tuta bilsinlər. Elektronlaşma işləri düşünürük ki, 21-ci ildə çox aktiv şəkildə davam edəcək. Bilirsiniz ki, 132 xidmətdən 60-ı, yəni təqribən yarısı artıq elektronlaşır və biz bu rəqəmi təqribən 90-a 100-ə çatdırmağı planlaşdırıq və bu da ki, düşünürəm ki, yalnız məmnunluq səviyyəsini artıracaq, həm sizin işinizi asanlaşdıracaq, yəni ki, görürük ki, hazırda belə deyə bir digital eraya qədəm basmışıq. Harada ki, məlumatlar çox operativ, çox sürətli şəkildə dövr edir. Mən indi müşahidə edirəm ki, bir çoxlarınız burada oturaraq artıq xəbərləri paylaşırsınız. Bir çoxlarınız artıq kağız vasitələrindən uzaqlaşırıq. Belə deyək, geniş miqyaslı məlumatlardan qaçırıq. Hər şey çox operativ, qısa, tutumlu və əlbəttə ki, elektron vasitələrin üstündəndir. Çalışırıq nazirlik olaraq biz də bu trenddən geri qalmayaq. Əksinə, bu trendin, belə deyək, lokomotivlərdən biri olaq. Dövlət qurumları arasında bilirsiniz ki, hər il, məsələn, bu sahədə bir reytinglər də alınır, xidmətlərin göstərilməsi, elektron təminatı. Asan xidmət tərəfindən bizim reytinglər 20-ci il ərzində düşünürük ki, ən islahçı 3 qurumdan biri kimi qiymətləndirilmişdir və düşünürük ki, bu işlərimiz davam edəcək və əlbəttə ki, bu işlər ölkə başçının tapşırığı ilə, sizin iştirakınızla və öz üzərimizə düşən nazirlik olaraq işlər düşünürük ki, uğurla 21-ci il ərzində də davam edəcək. Düşündüm ki, bu əsas məqamlar idi 20-ci il ərzində və 21-ci il ərzində. Hər hansı bir sualınız və ya əlavə məlumat ehtiyac olarsa, onları cavablandırmağa məmnun olaraq. Təşəkkür, ana müəllim. Çox sağ olun. Belə ətraflı rəqəmlərlə, informasiyalı zəngin bir təqdimat üçün. Mən təklif edirəm ki, bu, əgər aranızda bu rəqəmləri bəziləri qeyd edə bilməyənlər olarsa, bizim bu prezentasiyanın elektron versiyasını əməkdaşlarımızdan, Emin Cavadovdan, Şahin müəllimdən əldə edə bilərsiniz. Bu təqdimatı həm də çəkilişlərdə, görüntülərdə və yazılarda istifadə edə bilərsiniz. İndi isə sual-cavab hissəsinə başlayaq. Əgər kimsə maraqlandıran suallar varsa, üzrünüzü təqdim edirəm.